Salam olsun hər kəsə, bura Qəbələnin Qəmərvan kəndidir. Burada bir həyətdə 3 villa satışa çıxdı. O deyirlər, 3-ü birində, bax o budur deyirsən. Böyük bir navesi var. Burada hardasa 6-7 maşın rahat yerləşir. 6-7 maşın yerləşir burada. Deməli, bütün 25 sotun içindədir. Bütün kənarı belə hasara alınıb, səliqəli. Çerepitsalar vurulub. Böyük 25 sot sahəsi var. Deməli, yuxarı tərəfdə 1, 2, 3 dənə villa var. Və onlarla üzbəüz, onların deməli, kombi otaqları və qarşımızda böyük bir besetkası var. Belə böyük bir besetkası var. Həyət müxtəlif meyvə ağaçları, fındıq, qoz, alma ağaçlarından var. Çox böyük ərazisi var. Çox böyük. 25 sotuq yerdir. Deməli, başlayaq birinci villadan. Başlayaq birinci villadan. Deməli, bu tipdə 3 dənədir. İkisi 3 otaqlıdır, biri 4 otaqlıdır. Qeyd edirəm ki, qonşu yoxdur. Yəni, tam sakitçilikdir. Dağ panoramalıdır. Evlərin içində bütün əşyaları qalacaq. Bütün evlərdə belə mətbəx mebeli yığılıb otaqlarda. Plazma televizorları. Bütün bu gördüyünüz əşyalar qalacaq. Deməli, bu da sanuzel qovşağı. Belə. Çox az istifadə olunub bu ev. Daha doğrusu bu evlər. Keçirik növbəti evə. Dayı, buranın ışıqlarını bağlaya bilərsən. Mən bir-bir çəkdikcə sən bağla istəyirsən. Buranın altında çəkəcəm. Oldu. Burada da bax Türkiyə kanallarını görsədən antenaları. Bu 4 otaqlı olandır. Bu biraz böyükdür. Çox gözəl dağ mənzərəsi var. Ha, çox gözəl. Belə yerlənəcəyi var. Yenə qeyd edirəm, bütün əşyalar qalacaq. Hər 3 villanın üçündə də. Bütün əşyalar qalacaq. Deməli, bu bir yataq otağımız. İkinci yataq otağımız. Üçüncü yataq otağımız. Əşyaları. Və belə böyük bir qonaq otağımız. Sanitar qovşağımız. İndi keçirik. Bu 4 otaqlı olandır. Deməli, ikisi 3 otaqdır. Ortada olan 4 otaqdır. Bax, burada daimi su, qaz, işıq. Və bu, o evin aşağısında bura istifadə olunur. Belə deyək də. Ambar otağı kimi, ambar kimi bu iki otaq istifadə olunur. Və o da kaçaqardır orada. Görürsünüz,
Həyətdə başqa 3 dənə tikili var. Orada kombi otaqları və kateqarda ambarlar kimi istifadə olunur. Və bu da sonuncu. Yenə bu da 3 otaqlıdır. Mən düşünürəm ki, buranı alan adam ya böyük bir ailəsi ola bilər. Yəni belə 3 dənə villa yan-yana olması yaxşıdır. Və yaxud da ki, buranı alan adam hostel kimi də istifadə edə bilər. Düşünürəm ki, böyük ailələr və yaxud da qruplar olsa, belə otaq sayı çox olan yerlər qəbələyə istirahətə gələndə onlar üçün əlverişli olar. Belə böyük ölçülü xaladeyniki, paltar yığım maşını, sanuzel qovşağı və kombi. Bu da növbəti bir yataq otağımız. Belə. Və əmi burada mühafizəyə baxır. Əgər ehtiyac yaransa, o burada yenə də qalıb işləyə bilər. Yəni buranı kim alsa. Qeyd edeyim ki, buranı otel kimi də istifadə eləmək olar, çünki çox böyük. Ancaq buranı diktirən adam buranı şəxsi evi kimi istifadə eləyib və çox az qalıb. Demək olar ki, bu evlərdən bir ay bəlkə də istifadə olunub, ya yox. Belə. Və villanın özünün generatoru var. Hansı modeldir? AXA. AXA generatoru var. Və belə bir otaq düzəldiblər. İstilik sisteminə nəzarət üçün. Və belə katelnisi var. Böyük həcmli kombi görürsünüz. Paylaşım nöqtələri və letni kuxnamız, besedkamız. Burada belə bir böyük mangalımız. Bu da bizim letni kuxnamızdır. Bir dəqiqə dayı açsın baxaq. Və belə bir letni kuxnamız. Yox, ehtiyac yoxdur. Bu da həyətdə olan ümumi sanuzel qovşağı. Bax, gördüyünüz kimi naves çox böyükdür. Burada bəlkə də 8-7 maşın saxlamaq üçün yeri var. Belə, maraqlananlar mənimlə əlaqə saxlasın. Ofisimiz Polad Həşimov küçəsindədir. Əlaqə telefonlarımız 050 070 654 9157.